Cinnamon was up here. Hörmətli xanımlar, hörmətli bəylər, düz 19 ildir ki, hər il bu günü minlərlə soydaşımız dərin hüzün günü kimi yaşayır. Azərbaycanın böyük oğlu Əbülfəz Elçibəyin dünyasını dəyişməsi yüz minlərlə soydaşımız üçün çox böyük bir itkidir. Və hər il heç bir inzibati resurs olmadan minlərlə insan bu məzarın üstünə gəlib Əbülfəz Elçibəyə öz hörmətini izhar eləyir. Nədədir Əbülfəz Elçibəyə olan bu qədər böyük rəğbətin sirri? Axı biz hamımız bilirik ki, Əbülfəz Elçibəy bütün siyasi həyatı boyu hər zaman haqsızlığa məruz qalır. Hər zaman onun haqqında şər, böhtan deyiblər. Ona qarşı əks təbliğat aparılıb. Mən indiki gənc nəslin yadına salmaq istəyirəm ki, bu gün bir sıra hallarda özü də təhqir və söyüş ritorikasından şikayətçi olan Azərbaycan hakimiyyəti çox təəssüf ki, bu praktikanı birinci dəfə Əbülfəz Elçibəyə qarşı tətbiq eləyib. Ona qarşı deyilən təhqir və böhtanlar bizim tariximizdə yalnız Məhəmməd Əmin Rəsulzadəyə qarşı edilənlərlə müqayisə oluna bilər. Amma buna baxmayaraq, yenə də Əbülfəz Elçibəy sevilir. Ardıcılları azalmır ki, artır. Hətta o dünyasını dəyişəndən sonraya dünyaya gəlmiş gənclər belə onun yolunu seçir. Nədədir sirri Əbülfəz Elçibəyin? Məncə şair çox dəqiq ifadə eləyib. Bircə tilsimi var. Bircə tilsim sevgidən ibarətdir. Və milləti əvəzsiz sevməyinin qarşılığını millət ona qaytarır. Əbülfəz Elçibəyə nə iqtidar olana qədər, nə iqtidarda olanda, nə də hətta dünyasını dəyişəndən sonra da cəmiyyətdə münasibət bir mənalı olmayıb. Onu saysız, hesabsız sevənlər, ona rəğbət bəsləyənlər varsa, eyni zamanda onu çoxları da tənqid eləyib. Hətta bu gündə onun unudulmasını ürəkdən arzulayan insanlar var. Amma kiçik bir qrup istisna olmaqla bütün xalqımız Əbülfəz Elçibəyin niyyətinin bu millətə xidmət olduğunu heç zaman sorğulamayıb. Heç zaman şübhə altına almayıb. Hətta hansısa qərarı ilə razılaşmayıbsa belə əmin olub ki, o qərarın verilməsinin motivi millətə xidmət olub. Tamah olmayıb, qazanmaq olmayıb, hakimiyyət hərisliyi olmayıb, ailə hakimiyyəti qurmaq, regionçuluq etmək olmayıb. Motiv hər zaman xalqa xidmət olub. Baxın, bax, bu niyyəti xalqımız da qiymətləndirir. Belə çıxır ki, niyyətin əsas olmağı təkcə uca yaradanın yanında yox, elə xalqımızın yanında da önəmlidir. Xalqımız da məhz Əbülfəz Elçibəyin xalqa olan o təmənnası sevgisinə və bütün addımlarının arxasında xalqa fayda vermək istəyinə görə hətta bəzi xırdapara tənqidi yanaşdığı addımlarını da sərf nəzər eləyir və inanır ki, o böyük şəxsiyyət Azərbaycan üçün böyük işlər görüb. Onun yolu gediləsi yoldur. Əbülfəz Elçibəyin saflığı, təvazökarlığı, xalqın içindən çıxması onu ildən ilə daha da xalqına sevdirir. Çünki Əbülfəz Elçibəyin
saflığı, təvazökarlığı, sadəliyi, təmizliyi zamanında olduqca adi şeylər kimi görünürdü. Əbülfəz Elçibəy prezident olanda həmin onun təmizliyinə görə heç ona çox sağ ol deyən də yox idi. Biz o zaman millətcə düşünürdük ki, elə belə də olmalıdır. Görünür, bəzi hallarda pisi görməsən, yaxşının qədrin bilmirsən. O zaman elə düşünürdü əksəriyyət ki, belə də olmalıdır. Prezident övladı üçün nəsə almaqdan ötürü maaşını gözləməlidir və bu normaldır. Amma sonra Azərbaycan xalqı nələr gördü, nələr gördü. Nəinki dövlət başçısı, onun ailəsi, icra başçılarının sərvətlərinin xəbəri Avropadan gəlir, Amerikadan gəlir. Və onda Azərbaycan xalqı başa düşdü ki, Əbülfəz Elçibəyin təmizliyini də, təvəzzökarlığını da, xalqa olan sevgisini və sadəliyini də layiqincə qiymətləndirməyinmiş. Sən demə, bu həddindən artıq adi bir şey deyilmiş. Sən demə, hələ də Azərbaycan xalqının seçiminə əl uzatmaq istəyənlər, onun var dövlətini hakimiyyət kürsüsündən sui-istifadə edərək talan etmək istəyənlər var və onlar əbədi hakimiyyət planları qururlar. Bax, bunlar Əbülfəz Elçibəyi zaman keçdikcə daha da ucaltdı. Əbülfəz Elçibəy özündən sonra məktəb yaratmış bir siyasətçidir. Bəli, Əbülfəz Elçibəyə xalq hərəkatına qədər Azərbaycanda bir siyasi məktəb vardı. Komünist partiyasının məktəbi. O məktəbdə sözə baxanlıq, yaltaqlıq, məddahlıq əsas götürülürdü. Həmin adamlar həm də yaxşı icraçılar idi. Bunu da qəbul edirik. Amma Əbülfəz Elçibəy yeni bir məktəb yaratdı və bu məktəbdə əsas sözə baxanlıq olmadı. Əsas fədakarlıq oldu. Əsas təşəbbüskarlıq oldu. Xalq üçün yanmaq oldu. Lazım olanda şəxsi nümunə göstərib önə çıxmaq oldu. Ona görə də baxın, neçə illərdir təkcə Əbülfəz Elçibəyin özü, adı repressiya olunmur ki, onun yolundan gələn yolçuları, ardıcılları neçə illərdir repressiya olunurlar, neçə illərdir. Biz bura, mən xatırlamıram ki, nə zamansa gələk və bizim Xalq Cəbhəsi Partiyasının, Əbülfəz Elçibəyin 10 il sədri olduğu bu təşkilatın siyasi məhbusları olmasın. Elə bu gün də qorxuya düşüblər. Hələ yaydı ki, payıza hələ xeyli var, qorxuya düşüb 3 nəfər fəalımızı artıq inzibati qaydada həbs eləyiblər. Hər fürsətdə Elçibəy ardıcıllarını zəiflətmək, sıralarımızı seyrətmək istəyirlər. Amma alınmır. Niyə görə? Çünki bu yolu gələnlər elə Elçibəyin özü kimi milləti təmənnasız sevirlər. Bu insanların hər biri fədakarlıq etməyə hazır insanlardır. Əziz həmvətənlər, mən yaxşı bilirəm ki, Əbülfəz Elçibəyi hətta siyasətçi baxımından tənqidi yanaşanlar da onun insaniyyətini şübhə altına almırlar. Ona görə də mən onun bir idarəçi kimi bəzi məziyyətlərindən bugün danışmaq istəyirəm. Geniş yayılmış fikir bundan ibarətdir ki, Əbülfəz Elçibəy mülayim, yumşaq adam olub. Xüsusilə də iyun qiyamı zamanı qan tökülməsini istəmədiyinə görə bir çoxları bunu humanizmin yüksək səviyyəsi, xalqa sevginin yüksək səviyyəsi, bəziləri də həddindən artıq yumuşaqlıq kimi qiymətləndiriblər. Mən Əbülfəz Elçibəyin yaşadıqlarından, onun əslində milli mənafelərdən söhbət gedəndə nə qədər qətiyyətli olduğunu göstərən bir neçə faktı sizin yadınıza salmaq istəyirəm. Birinci fakt, Sovet İttifaqının qızıl dövrü. 70-ci illər bu imperiyanın qılıncının hər iki tərəfi kəsir. Və belə bir vaxtda bir azərbaycanlı universitet müəllimi, alim çıxır meydana, bu quruluş dağılacaq deyir və Azərbaycanın müstəqilliyi üçün bir mücadilə başladır. Bu qədər böyük cəsarəti təsəvvür etmək belə çətindir. Əbülfəz Elçibəy antisovet fəaliyyətinə görə Azərbaycanın yeganə dissidenti olur, xeyli müddət siyasi məhbus həyatı yaşayır bu fəaliyyətinə görə. 91-ci il, bunu artıq yeni nəsil xatırlamır, onlar da bilsin, orta yaşlıların və yaşlıların da yadına salın.
GKÇP deyilən hadisə baş verdi. Qarbaçovun hakimiyyətinə yenidən qurmaya generallar əl qoydu. Sovet imperiyasını əvvəlki vəziyyətinə qaytaracaq dedilər. Qarbaçovun özünü həbs elədilər. Orta nəsil, yaşlı nəsil, xatırlayırsınızmı? Bütün Sovetlər İttifaqında həmin dövlət çevrilişinə qarşı heç birimiz bilmirdik ki, bu dövlət çevrilişinə dirənmək mümkün olacaq yoxsa yox. Əksəriyyətimiz yaxınlarımızla sanki vidalaşırdıq. Sibir gözləyirdi o zamanki mübariz insanları. Əgər o dövlət çevrilişi uğurla başa çatsaydı və heç kim əvvəlcədən deyə bilməzdi ki, o uğurla başa çatmayacaq. Amma Əbülfəz Elçi bəy bütün Sovet İttifaqında ilk liderlərdən biri oldu ki, nə ilə bitəcəyini gözləmədən həmin o hərbi çevrilişə qarşı çıxış elədi. Bu, böyük qətiyyət tələb eləyən bir hadisə idi. Əbülfəz Elçi bəy prezident seçiləndən sonra qısa bir müddətdə Sovet ordusunun Bakını, Azərbaycanı tərk etməsini tələb elədi. Ona deyirdilər ki, Sovet İttifaqının hərbi birləşmələri hələ Berlindədir, Varşavadadır, Praqadadır. Siz niyə belə tələsirsiniz? Niyə kompromisə getmirsiniz? O israr eləyirdi. Deyirdi ki, mənim üçün həyatımın mənası Azərbaycanın gerçək müstəqilliyidir və burada Sovetlər İttifaqının ordusu qaldıqca bizim müstəqilliyimiz formaldır. Məcbur elədi, heç bir kompromis qəbul eləmədi və sonradan bildik ki, əslində hakimiyyəti ilə bədəlini ödədi Rus qoşunlarının Azərbaycandan çıxarılmasını. Amma hakimiyyətinin bir ili tamam olmamış, Rusiyanın bütün qoşunlarını Azərbaycandan çıxardı. Əbülfəz Elçi bəy prezident olan zaman Qarabağda uğurlu azad etmə əməliyyatı keçirilirdi. Qarabağın əhəmiyyətli bir hissəsi azad edilmişdi. Ordumuz Xan kəndinin bir neçə kilometrliyində idi. Bütün dünya televiziyaları Xan kəndində yaşayan ermənilərin zirzəmilərdən gizlənməsi haqqında reportajlar verirdilər. Baxmayaraq ki, Əbülfəz Elçi bəyin hakimiyyəti demokratik hakimiyyət idi. Baxmayaraq ki, Amerika Birləşmiş Ştatları tərəfindən bu hakimiyyətə böyük dəstək var idi. Mən həmin hakimiyyətdə təmsil olunan bir rəsmi şəxs kimi bunu təsdiq eləyə bilərəm. Amma gördülər ki, Əbülfəz Elçi bəy Qarabağı təmizləməkdə israrlıdır. Və nə oldu, bilirsinizmi? Amerika Birləşmiş Ştatları əslində siyasi baxımdan dəstəklədiyi bu demokratik hakimiyyətə qarşı Konqresdə sanksiya qərarı verdi. Yəni, nə Rusiyanı, nə heç bir ölkəni eşitmədən Qarabağ problemini həll eləməkdə qətiyyət göstərirdi Əbülfəz Elçi bəy. Mən belə halları çox sadalaya bilərəm, amma bunlarla sizə nə demək istəyirəm? Əbülfəz Elçi bəyin bəzən bizə tez-tez vurgulanan mülayimliyi onun anlamında yalnız və yalnız millətimizə sevgi ilə bağlı idi. O vətəndaş müharibəsindən çox ehtiyatlanırdı. Bəlkə də 92-ci ildə Gürcüstanda və Tacikistanda gördüyü iri miqyaslı vətəndaş müharibələri onu narahat etmişdi. Amma məhz vətəndaş müharibəsi azərbaycanlılar arasında olmasın deyə bu addımı atırdı. Əslində isə millətin mənafeyindən söhbət gedəndə Əbülfəz Elçi bəy çox ciddi qətiyyət göstərə bilirdi. Və mən buradan sizə deyirəm ki, Əbülfəz Elçi bəy yolu ilə gələn insanlar bu uzun illərdə Azərbaycandakı antidemokratik bütün təzahürlərə müqaviməti təşkil eləyərək bu yolun sonuna israrla yaxınlaşmaqdadırlar. Və mən inanıram ki, Əbülfəz Elçi bəyin bizlər üçün əslində vəsiyyətə bənzər bir deyimi ki vardı. Bizlərə güvənərək, ardıcıllarına güvənərək demişdi ki, istiqlaliyyəti bu millətə qazandırmışıq, demokratiyanı da qazandıracaq. İnşallah birgə səylərimizlə, millətimizin dəstəyi ilə bu ölkənin bütün halal, həqiqətpərəst, mübariz, əqidəli insanlarının birgə səyləri ilə ölkəmizə demokratiyanı da qazandıracaq və bir gün mütləq və mütləq buraya biz hamımız millətcə alınaçıq gəlib deyəcəyik ki, bəy, o yolun sonuna gəldik, Azərbaycanda artıq şah
qanun deyil, qanun şahdır. Bu ölkədə hakimiyyət xalqındır və bundan sonra da belə olacaq. Allah rəhmət eləsin. Böyük şəhərlər. Yol verin.